yəni qanunsuz fəaliyyəti ilə bağlı, yəni bunlara göstəriş versədə, amma bunlar fəaliyyət göstərirlər və baxın, burada yurğun kollarına fikir verin, bax, hamısın belə bu formada, demək bunlar məhv ediblər, baxın, fəaliyyət də var, traktorlar, maşınlar, baxın, yurğunlara. Baxın, bu formada. Yəni burada ekologiyanın qorunmasından bu məhsənin bu məhsəsə söz deyə bilməz. Baxın, yol boyu bütün texnikanı salıblar bura. Bax, fikir ver. Fikir verin. Bütün yol boyu, bax, bu yolunları belə bir formada hamısını qurub töküblər bura. Hələ bu olan bir hissəsi. Bax, fikir verin, olan bir hissəsi. Da hamısı bura olub yulğunluq. Baxın yulğunlara. Hamısı olub yulğunluq. Baxın fikir verin. Bax yulğunlara. Hamısı yulğunluq olub. Bax belə qırıblar. Hamısı tentini məhv ediblər. Baxın fikir verin.